Göygöldə bədbəxt hadisə baş verib. Hadisə rayonun Qızılqaya qəsəbəsində qeydə alınıb. Qəsəbədə fəaliyyət göstərən Münasib Şadlıq Sarayının sahibi 1965-ci il təvəllüdlü Münasib Poladoğlu Məmmədov restoranın həyətində anidən yıxılıb. Münasib Məmmədovun bu ərazidə halı pisləşərək yerə yıxılıb. Nəticədə başı asfalta dəyib, elə o hadisə yerində dünyasını dəyişib. Məlumata görə Münasib Məmmədov restoran sahibidir. Onun çox xeyirxah insan olduğunu bildirirlər. Münasib Poladoğlu Məmmədovun yaxınları bildiriblər ki, o restoranın həyətində gəzərkən qəflətən halı pisləşib. Yerə yıxılan Münasib Məmmədov orada keçinib. Yaxınları mərhumun epilepsiya xəstəliyindən əziyyət çəkdiyini bildiriblər. Onun epilepsiya tutmasından yıxıldığı bildirilir. Qeyd edək ki, Münasib Məmmədov uzun müddət sahibkarlıqla məşğul olub. O biznes fəaliyyətinə Rusiyada başlayıb və bu ölkənin vətəndaşı olub. Münasib Məmmədov daha sonra biznesini Azərbaycanda davam etdirib və Şadlıq Sarayı tikdirərək ona öz adını verib. Faktla bağlı Göygöl rayon prokurorluğunda araşdırma aparılır. Fuad Nazimoğlu, Mehdi Məmmədov, Şəms Quliyeva, APTV Göygöl.